şahit olmaya hazır. Azerbaycan bundan sonra hiç vakit müstakilliğini yitirmemek. Ben çeşitte durmuşum, narahat olma. Benim hatırımdadır ki, ilde tahminen 150 nefer Moskva Üniversitesi'ne Azerbaycan'dan biz talebe gönderirdik. Tahminen 100 nefer Leningrad Üniversitesi'ne talebe gönderirdik. Keşmiş eser miqyasında tahminen 46 şehirde 50'ye kadar Ali Mektebe biz talebeler gönderirdik. Bunlar bizim Azerbaycan'ın gençlerinin tahsil seviyesini, şüklerini ne kadar genişlendirdi, ne kadar imkanlar verirdi. ...91. Yılın əvvəlində, fevral ayında mən ilk dəfə Ali Sovetin sessiyasında gəlib çıxış edərkən ürəyim yanırdı. Ancaq təəssüf ki, o vaxt mənim bu çıxışımı anlamaq əvəzinə mənə qarşı cürbəcür təzyiqlər, böhtanlar, təhqirlər gördüm. Mən o vaxt nə dedim? Mən dedim ki, Dağlıq Qarabağ tamamilə əldən gedib. Dağlıq Qarabağ artıq Azərbaycanın deyil və Dağlıq Qarabağ haqqında Azərbaycan dövlətinin konsepsiyası yoxdur. Hamının birləşib, birlikdə bu məsələnin həll etmək yollarını axtarıb tapa bilmədiklərinə görə Azərbaycan elə ağır vəziyyətə düşdü. ...92. yılın iyun ayında prezident seçildi. Halk cəbhəsi hakimiyyətə geldi. Halk onlara inandı. Ancak onlar anlamadılar ki... ...onlar Azerbaycan'ı ağır şəraitdə idare etməyə qadir değiller. Ona göre bir illik hakimiyyət devri demək olar ki Azerbaycan'da süratle gedən dağıdıcı, pozucu bir prosese çevrildi. Bütün millet bu saat Heydər Əliyev gözlüyor.
Heç kəs də gərək unutmasın ki, 93-cü ildə Azərbaycan parçalanmaq, bir ölkə kimin, müstəqil devlet kimin məhv olmaq təhlükəsi qarşısındaydı. Azərbaycanda vətəndaş müharibəsi baş vermişdi. 93-cü ildə Azərbaycan yanırdı. Qərar qəbul olundu. Azərbaycan Respublikasının bugünkü ağır, mürəkkəb və gərgin vəziyyətini tam məsuliyyətlə dərk edirəm və bu vəzifəni üzərimə götürərək öz məsuliyyətimi anlayıram və bunların hamısını rəhbər tutaraq əlimdən gələni edəcəyəm. Heç kəsin şübhəsi olmasın ki, mən ömrümün bundan qalan hissəsini harda olursa olsun, yalnız və yalnız Azərbaycan Respublikasının müstəqil devlət kimi inkişaf etməsinə həsr edəcəyəm. Azərbaycan bundan sonra heç vaxt müstəqilliyini itirməməlidir. Mən Azərbaycanın Ali Sovetin sədri kimi və dövlət başçısının vəzifəsini ifa edən kimi buradayam. Mən keşikdə durmuşam, narahat olmayın. Və dünən gecə də mənə xəbər verdilər ki, xalq cəbhəsindən artıq ciddi tədbirlər görülür ki, Heydər Əliyevi bu gecə nəyin bahasını olur olsun, məhv eləsin. Ancaq bu məni qorxutmur. Kim məni məhv eləmək istəyir, məhv eləsin. Mən xalqımın yolunda şəhid olmağa hazıram. Heydər Əliyev Azərbaycanda Azərbaycan xalqının mənafinə xidmət eləndə və o xidmətin nəticələri də görünürdü. İndi siz gəlib olmuşsunuz demokratik qüvvələr, amma qalanları qeyri-demokratik qüvvələrdir. Xeyr, doğru demirsiniz, xalqı aldadırsınız. Məyər bu 7 milyon xalq bir dənə Əbülfəz Elçibəyin şıltaqlığına bağlı olmalıdır. Axı belə şey olmaz. Siz bunu anlayın. Hər halda çəkiyə qoyun, bir tərəziyə qoyun. Özünüzü da, Əbülfəz Elçibəyi də, o Heydər Əliyevi də. Görün, o tərəzi nə özünü göstərir. Milli Məclisin üzvləri, deputatlar, millət vəkilləri gərək etika normalarını həmişə gözləsinlər. Təəssüf ki, burada mədəniyyət normaları çoxdan pozulmuş bir şeydir. Biz nümunə göstərməliyik. Mədəniyyət nümunəsi, etika nümunəsi, ziyanlıq nümunəsi göstərməliyik. Bu divarlar bilməm necə dözürdü ki, bu illərdə burada bu əxlaqdan kənar sözlər həddindən artıq işlənirdi. Azərbaycan demokratiya yolunda getməlidir. Azərbaycanda həqiqi demokratiya prinsipləri inkişaf etməlidir. Azərbaycanda siyasi pluralizmə imkan yaradılmalıdır. Çox partiyalı sistem yaradılmalıdır. Azərbaycan bazar iqtisadiyyatı yolu ilə, sərbəst iqtisadiyyat yolu ilə getməlidir. Və Azərbaycanda siyasi partiyalar arasında sağlam rəqabət yaranmalıdır. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. Mənim ürəyim daima öz doğma vətənim Azərbaycanla bağlı olubdur.
Azərbaycanda hər tərəfli inkişaf təmin edilmişdir. Bunun əsas şərti ondan ibarətdir ki, biz Ulu Öndərin yolu ilə gedirik. Onun qoyduğu yol yeganə düzgün yoldur. Və Azərbaycanın müstəqillik tarixi bunun əyani sübutudur.